Rek var. 1, 2, 3. Dostlar, hamıya salam. Mən Fuad İskəndərov. Siz Cavan TV-yə baxırsınız. Cavan TV-yə baxırsınızsa, deməli mənə baxırsınız. Mənə baxırsınızsa, deməli siz mənim yeni proyektimə baxırsınız. Yeni proyektimin adı nədir? Məşqə tələsirəm. Məşqə tələsirəm nədir? Açıqlama vermirəm. Və videoya baxın. Görəcəksiniz mənim. Davam edin, gidin, məşqə tələsirəm. Gəl. Hamınızı salamlayırıq əziz tamaşaçılar. Biz bu günləri Michael Essien'in yanındayıq. Hello bro. Yes bro. Yes bro? Yes bro. Yes. Əvvəl onu deyim ki, çəkilişdə bizə yaratdığı şərait üçün Səbay komandasına öz dərin təşəkkürlərimizi bildiririk. Essien Azərbaycanda oynayan, belə deyim də sizə, özünüz bilirsiniz, yəni Essien'i tərifləməyə ehtiyac yoxdur. Essien bugün yanımızdadır və biz də Essien'in yanına təbii ki, əli boş gəlməmişik və biz ona bir... Present you the... You give it to me? Yeah. Oh, thank you. Thank you. I give you this. Onu da sənlə verərsən. Essien bildiyiniz kimi bir sıra komandalarda oynuyor və onlardan biri də Milandır və biz də əli boş gəlməmişik. Essien'ə bir sıra maraqlı suallarımız var. Orxan qardaşımız buradadır. Mən indi I don't English. You don't English? I don't Azeri. So okay. It's okay. We understand each other. Yes, no problem. Mən indi Essien'ə bir sıra suallar verəcəm və Orxan tərcümə edib bizə kömək edəcək və keçid alaq suallara. İlk öncə Azərbaycan və onun futbolu haqqında təəssüratları. Tell him, so far so good. I mean, it's no, the level is okay for Azerbaijan. And since I've been here, I'm getting used to the Azerbaijan football, to Azeri football. So I think in a whole, it's good. Kariyerasının ən xoş... Bir də deyəm. Kariyerasının... Ona baxma da. Deyən da. Buna diyeyim de ha. You are right, eh? Okay. He's looking yeah. Kariyerinin en hoşbeht anı. I think when I first moved to Europe when I was about 18 when I went to France and then I think the best club I really enjoyed and I played a long time was with Chelsea. So sorry I didn't mention Milan. Kariyerimde vurduğun en önemli gol. I think I'll go for the one against Arsenal. Arsenal. Because ben aslında Barça'nı gözlüyordum. Barcelona. But I understand. Barcelona goal is not it was not bad. It was a good one, but I mean we didn't like the end of the game because there was so many things that went wrong in the game and unfortunately we couldn't make it to the finals. I think I prefer the Arsenal goal. Mən hətta deyərdim ki, o oyun dünyanın ən ədalətsiz oyunlarından biridir. Onu da tərcümə edirsiniz. That was the most unfair football match in the history of football, like the match against Barcelona. You want UEFA to ban me? Sen siz iki oyunu ban yaz. Yes.
Azərbaycanda gördüyün ən istedadlı futbolçu? Elə oyuncu yoxdur. Yeah, I've not seen a lot, but I think if I have to say a good talent I've seen is bir dənə adı seçsə başa düşəcəm heç mi deyir? I would say one of our young boys Adilhan. Adilhan Gərəhmədov. Adilhan, yeah. Adilhan Gərəhmədov. Why? Why? Because I train with him every day and he's the only player he really caught my eye and he has a very great future ahead of him. Gərək ingilisli öyrənmək. I don't watch a lot of the games, so I don't really know most of the players. Chelsea-də, Real Madrid-də, Milan-da oynamsan, başına gələn ən maraqlı hadisə? No, I think I'll go for my time at Chelsea because I spent a lot of years at Chelsea, but then I had a very 1 year with Real Madrid, which was very good for me. It looks good on my CV. I mean, every player wants to play for play for Real Madrid. So yeah, I mean, it was a very big moment. There's so many, but now I have to think, which funny thing I can say. İndi hansı məşhur futbolçularla ünsiyyətdəsən? Yəni ən məşhur futbolçu dostların kimdir? I do have friends. I still have some big names. Who's your close friend? Ex-footballers. Yəni ən yaxın ünsiyyətdə, yəni bu dəqiqədə danışdığı. Football players that we can recognize. No, I know. Well, I know the likes of Drogba, Lampard and Drogba, Kaka and them lot. I speak to them every now and then. Mənim dostlarıma bax, eşiyə dostlarıma bax. Drogba, Lampard, yəni bu adamlardan ünsiyyətləri. Məndə Akif, Nicat, Maxim. He said, look at my friends and look at his friends, yeah? And he's calling the names like nobody knows. Azərbaycanda gənc futbolçulara hansı məsləhətləri görərsən? I think my advice for them is if they can get a chance to go to abroad, to go to Europe, I think it's going to help their football and they're going to achieve a lot and progress a lot in, if they can manage to go abroad. Elə də baxıram, elə də başa düşürəm. SC-nin Azərbaycan dilində ən çox bildiyi söz və yaxud da işlətdiyi söz. Which other word do you use the most? Why? Do you really want me to say that to camera? Gör. İndi. Qaqan. Nağaracaq. I forgot. Gör, indi. Qaqan. Nağaracaq. Davay. Gör, indi, qaqan, nağaracaq. Nagaraja. Yes. Yeah. It means look what your brother will going to do now. Okay. He going to do something funny, yeah? I was watching your Instagram. Senin Instagram'da bakalım. Video. Yes. SCN mənə izləyir, bilirsiniz, çoxdan elə. Chelsea-də oynayanlar mənim fanatımdır. He said that you're following him for a long time. Yes, yes, yes. Azərbaycan yeməklərindən ən çox hansını xoşlayırsan? Dolma. Which one is dolma? Alma, tabab. Like the meat inside of the, I don't know. Sən bilmirsən, o dolma, qatığın suyu, onun içində çörəyi batırırsan. Bilmirsən, Alma. I don't know his name, I just eat. Yəni ki, soruşmur yeməyin adını, yiyir, xoşlayır. Sən belə zəkaz verir, yəni yemək gətirir. He takes me to the restaurant, we just eat. Hafsa siz eləyirsə. Yəni, bu vaxta qədər ən datlı yediyi şey nə olub Azərbaycanda yəni? Küftə yiyib, dolma yiyib, nə bilim, bir ləvəngi yiyib, yoxsa... Xaş. Xaş. Which one is, I don't know. Səhv. You didn't try it though. Kebab. Kebab. Bəli? Kebab. Bəli dedir. Kebab. Babək.
Babac. Çaba Babac. Mələk Kələm. Mələm Kələm. Sənin ürəyinə bax istəyir. Mən qardaşın gör indi qaqanla qaracaq. Sən aparam dolma qonaqlığına. You want to shoot me? Her şey mənliydi. I'm ready, I'm ready. Tonight. Her şey mənliydi. You pay, of course you pay. Bir buyunca da. You pay. You want me to pay? Ya buyun eləmə də, buyun o da öləm. Yani pul zat azdır üstümdə. No, no, manat, manat. Manat. Don't make it today, like I don't have enough money. Okay, I wait. When you have... Tam sən miyəm, tam sən miyəm. One minute, sözümü kəsmə. İndi böyük ola bilərsən, ama mən söz danışıram. Ürəyin nə vaxt istəyir? Gedə sənə dolma qonaqlığı verir. Whenever you want, they will take you to restaurant. Ah, but not today. Not today. Ya, ya, ciddiyəm, ürəyinə bax. Okay, okay. Buyurun, ha, buyurun. He said like today is also okay. Next week, no, today no. Next week. Next week, after. Okay. After, we'll okay. go. Razılaşdıq. Yes. Nə yes? Where? Yes. Nə dedim? Nə başa düşdün? He said that we agreed that? Yes. Yes? Okay. We shake hands, it's on camera. If you don't take me, the camera is watching. My evidence. Sen onu risale götürmezsen bak kamerada hamsi yazılır yani. Ya eleyeceğim ne demişim sen hamsini eleyeceğim. You say like if he said he promised he will do this. Okay. I know I don't believe in promise. I believe oğlan, in action. Oğlan kelime dedisə eləyir. Oğlan kelime dedisə. You good bro. İndi gələk əsas məsələyə. Fuad is very Adımı expensive. Bilir, it's mad for me. It's expensive, eh? Expensive for me. For you. Okay. Bu es. You know you can sell this and we go to restaurant together. Bu amirəm mən danışıram. Sen bunu satsan biz restorana gedib pomu yiyebilirim. Satmıram, hədiyə verirəm. Hədiyə verirəm, hədiyə. He will present surprise to his followers in YouTube. Okay. Yeah. Hal-hazırda bizim arxamızda gördüyünüz forma SK'nin formasıdır. Deməyə ehtiyac yoxdur çünki adı üstündədir və bu özünün dediyi kimi çox bahalı bir formadır. Her adam bunu giyinməz düzdür. You ask that not everyone can wear this t-shirt, right? No. Niye? It's only me can wear. And you. Mənim de. Yo, ancak sen ve o bu formanı giyebilirler. Yeah, bro. Ağlat diyemə. He said you make him too emotional. Kədərləndim belə bu. Michael Essien has been shown a second yellow card. And he's been. Ne dedim ki sen ejdahasın. He said that you're like you're cool like animal, you know, you're great. Now that's what I call Mongolian barbecue. My name is Bison. Bison what do you yeah. think? No. Bu formanı mən sizə hədiyyə verirəm. Necə? Biz birazdan SN-lə şəkil seçdirəcəyik və o şəkli Cavan TV-nin Instagram kanalında yerləşdirəcəyik. Altda gördüyünüz hashtag-i girib o şəklin altına əlavə edirsiniz. Bu forma bir həftə ərzində orada konkursa qalır və proqram vasitəsilə bir həftədən sonra biz qalibi müəyyən edirik. Sadəcə sizə düşən nədir? O şəklin şərh bölməsində altda gördüyünüz hashtag-i ora yazırsınız və şərtlərimizdən biri də odur ki, siz Cavan TV-nin Instagram səhifəsini izləməlisiniz ki, bu formanı əldə edə biləsiniz. İzləməsəz, bu formanı heç cürə əldə edə bilməyəcəksiniz. Və yenə də mən çəkilişdə bizə şərait yaratdığı üçün Səbaya komandasına öz dərin təşəkkürlərimi bildirirəm. Azərbaycanda... Niyə gülürsən? Why are you smiling? Gülmürsən? Formanı qazanmaq istəyirsinizsə, dayanmadan şərhlərinizi yaza bilərsiniz. Bizi izlədiyiniz üçün sizə minnətdarıq. Like eləyin, kanala abunə olmağı unutmayın. Sağ olun. Ay, you speak to every time. He was just telling the rules. My bro, bir dənə əl eləyəsən. Bir dənə əl eləyəsən. Bir dənə əl eləyəsən.